Danışım görüm Allah səni tanıyır. Məndən danışmaq istəmirsən. Oxumuş kimi elə bildim məndən danışmırsan. Hə. Danışdırırsan maması. Reaksiya verirsən, danışır. O, eləyən başlayır uzağa. Bəzən eyni çıxartdığım səsi çıxarır. Doktor, o uzlaşır. Özü rəy istəyəndə, mən istəyəndə, özü istəyən. Özü istəyən. Tənəffüsün var. Can, nədir? Söhbət eləyirsən? Hə. Burun tənəffüsünü bərpa elə. Bax, görürsən, Xamarsı. Akomarisi bu, sonra belə şeylər var. Bununla aksesuar eləmək üçün hə, təmizlə. Elə o deyirəm. Bunu təmizləmsin. Hə. Gedək tərəziyə. Biraz sakin ol, buna başım gəlir. Məsələn, dünən axşamı deyək, saat 12-də idi, yatdı. Dün səhər saat 7-də durdu. Mən ay görə 7 saat yemək bax, yox. Hələ balacadır. Hələ Rahat 5 aydan sonra 4 saata qaldıra bilərsən. Hələ biz 6 aydan beri qaldırmaq lazımdır. Körpədir. Hələ bunu 3 saatı keçməyə qoyma. Ayıl 7-si sonra. Hə, bilirsən niyə deyə? Ver, ver, mən nə eləməm? Mən deyirəm ki, durub birində yazın. Yox, ver, ver. Elə. Gəl, gəl. Yerin rahatdır deyəsən. Yerin rahatdır deyəsən. Yox. Yox, ver. Yox, beləsinə oynadır, yarım 5 ay qoyanda, duranda.